Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bu gündə Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəhbənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 38 dəfə pozub. Müdafiə Nazirliyindən verilən məlumata görə Ermənistan Respublikası Bert rayonunun Mosaqeyx, Çinari kəndlərində yerləşən mövqelərdən Tovuz rayonunun Əlibəyli Ağbulaq kəndlərində, Çəmbərək rayonunun Cil kəndində və Atsız yüksəkliklərdə yerləşən mövqelərdən Gədəbəy rayonunun Zamanlı kəndində yerləşən mövqelərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Çiləbürt, Ağdam rayonunun Yusifcanlı, Mərzili, Füzuli rayonunun Aşağı Veysəlli, Qaraxanbəyli, Aşağı Seydəhmətli, Qorqan, Kürtlər, Horadiz, Cəbrail rayonunun Nüzgar və Mehdili kəndləri yaxınlığında, həmçinin Xocavənd rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub. Los Angeles'də ermənilərlə azərbaycanlılar arasında insident yaşandı. Belə ki, Los Angeles'də yaşayan yüzlərlə erməni iyulun 21-də Azərbaycanın baş konsulluğunun binası qarşısında etiraz aksiyası keçirərək agresiv şüarlar səsləndiriblər. Baş konsulluğun yaxınlığında olan azərbaycanlılar da öz növbəsində Qarabağ Azərbaycandır, erməni təcavüzünü durdurun və başqa şüarlar səsləndirib. Buna cavab olaraq erməni nümayişçilər azərbaycanlılara hücum ediblər və yerli polis buna mane ola bilməyib. Nəticədə 7 nəfər Azərbaycan vətəndaşı, o cümlədən bir qadın xəsarət alıb. Həmçinin Azərbaycan vətəndaşlarını müdafiə etməyə çalışan polis əməkdaşı da xəsarət alanlar sırasında olub. 4 yaralı dərhal xəstəxanaya yerləşdirilib. İnsidentdən sonra baş konsulluq Los Angeles merinə və digər vəzifəli şəxslərinə müraciət edərək, günahkarların müəyyən edilərək məsuliyyətə cəlb olunmasını tələb edib. Son bir həftə ərzində Azərbaycan Xalq Cəbhəsi Partiyasının 20-dən artıq fəalı saxlanılıb. Onlar iyunun 14-dən 15-nə keçən gecə Bakıda keçirilən Qarabağa Milli Orduya dəstək yürüyüşü zamanı baş verənlərə, yəni bir qrup şəxsin Milli Məclisin binasına daxil olması, polis maşınının aşırılması hadisəsindən görə ittiham olunur. Bu barədə AXCP-dən ümumilikdə 21 nəfərin saxlanıldığı bildirilib. Onlardan 5 nəfəri sonradan azadlığa buraxılıb. 2 nəfərin barəsində həbs qərarı çıxarılıb. Bunlar AXCP rəyasət heyətinin üzvü Qarabağ döyüşlərində əlil olmuş Asif Yusifli və partiyanın gənc fəallarından Seymur Əhmədzadədir. Onlara qarşı Cinayət Məcəlləsinin 186, Əmlakı qəsdən məhv etmə və ya zədələmə 233-cü, İctimai qaydanın pozulmasına səbəb olan hərəkətlər təşkil etmə və 315-ci, Hakimiyyət nümayəndəsinə zor tətbiq etmə maddəsi ilə ittihamlar irəli sürülüb. Partiyanın daha 3 funksiyoneri rəhsət heyətinin üzvü Bəxtiyar İmanov, Təşkilat Şöbəsinin əməkdaşı Ramit Nağiyev və İsmail Həsanov da eyni maddələrlə artıq təqsirləndirilən şəxs qismində tanınıb. Onların da barəsində ilkin istintak dövrü üçün həbs qərarı çıxarılması məqsədi ilə məhkəməyə təqdimat verilib. AXCP-dən verilən məlumatda saxlanılan üzvlərdən əksəriyyətinə baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsində işgəncə verildiyini, bunu etməkdə məqsəd isə onlarda partiya sədri Əli Kərimli və Asif Yusiflinin əleyhinə ifadə almaq olduğu bildirilib. Stat, belə ssenari düzüb qoşublar ki, güya Əli Kərimli Asif Yusifliyə təxribat tapşırığı verib. O da həmin gün yürüşdə olan cəhbəçilərə, amma tutulanlar arasında ümumiyyətlə o yürüşdə iştirak etməyənlər də var. Statın sonu. Əldə edilən məlumatlara görə azadlığa buraxılan şəxslərdən bəzilərinin Asif Yusiflinin əleyhinə ifadə verdiyi məlum olub. AXCP bəyanat yayaraq iyulun 15-nə keçən gecə baş verənlərə heç bir adiyyatı olmadığını bəyan edib. Partiya iddia edir ki, üzvlərinin kütləvi şəkildə həbsi, Prezident İlham Əliyevin iyulun 15-də Nazirlər Kabinetinin iclasında AXCP barədə söylədiklərindən qaynaqlanır. AXCP sədri Əli Kərimli isə qeyd edib ki, hakimiyyət Qarabağ məsələsindən də repressiya məqsədi ilə sui-istifadə edir. Stat,
Biz hər şey etdik ki, hökumətin təxribat və repressiyalar üçün heç bir bəhanəsi olmasın. Ancaq heç bir əsas olmasa da, Hakimiyyət Qarabağ mitingində AXCP-yə qarşı növbəti repressiyalar üçün sui-istifadə edir. Biz dedik ki, dövlətimizin, ordumuzun yanındayıq. Əvəzində qeyri-adekvat cavab aldıq. Azərbaycan üçün daha bir fürsət qisasçılığa, kinə qurban verildi. Hakimiyyət ümumxalq mitinglərdən düşmənə qarşı istifadə etməyə əvəzinə AXCP-yə qarşı istifadə etdi. Məqsəd isə real müxalifəti sıradan çıxarmaqdır. Statın sonu. AXCP funksionerlərinə qarşı təxribat ittihamının yalan olduğunu vurğulayan Əli Kərimli, cəbhəçilərin dağıdıcı hərəkətlərdə iştirakını təsdiqləyən video görüntülər varsa yayımlanmasını tələb etdi. Daha sonra Əli Kərimli bu proseslərin sonunda özünün də həbsini istisna etmədi. Qeyd edək ki, cinayət işi üzrə saxlanıların sayı barədə rəsmi açıqlama verilmir. Qeyri-rəsmi məlumatlarda isə tutulanlar arasında Naxçıvanın keçmiş daxili işlər naziri Siyavuş Mustafayevində olduğu bildirilir. Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kamran Əliyev karantin rejimi ləğv edildikdən sonra cərmələrin bağışlanmayacağını bildirib. Cərmələrin ləğvi ilə bağlı qanunvericilikdə hər hansısa bir hüquqi normanın mövcud olmadığını bildirən Kamran Əliyev, karantin rejiminin pozulmasına görə tətbiq olunan cərmələrin 3 ay müddətinə ödənilməyəcəyi təqdirdə isə həmin şəxslərin ictimai işlərə cəlb ediləcəklərini qeyd edib. Stat, deyək ki, aprel ayının əvvəlində xüsusi karantin rejiminin pozulmasına görə məsuliyyətə cəlb edilibsə, may, iyun, iyul 3 ay tamam oldusa, artıq məhkəmənin qərarı ilə həmin şəxslər haqqında məcburi ictimai işlərə cəlb edilmək haqqında qərar çıxarıla bilər. Onlar 160 saatdan 240 saata də həmin işlərə cəlb oluna bilərlər. Bu qərarın tələblərinin pozulmasına görə isə onlar 3 ay müddətinə inzibati həbs olma bilərlər. Statın sonu. Bugün Azərbaycanda koronavirus infeksiyasına 391 yeni yoluxma faktı qeydə alınıb. 504 nəfər isə müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 9 nəfərin vəfat etdiyi bildirilib. Hazır ki, dövrədə ölkəmizdə 28.633 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 20.443 nəfəri müalicə olunaraq sağalıb, 385 nəfər vəfat edib. Aktiv xəstə sayı isə 7.805 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 8.221, ötən müddət ərzində isə 649.953 test aparılıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.